güneşi gülüşünle nasıl ısıtırdın? Döndürür kalbimi çölle, gözünden akan yağmurlar. Döndürür çölleri selle, saçınla kopan fırtınalar. Eserken ruhumda hala, dediler bu kız neymiş? Dedim felaket, felaket, felaket. Bu kız bir afet, bir afet. Gözün gözüme değse kopar kıyamet, kıyamet. Yarattın dünyamda zelzele, hala salınır bu hergele. Kaybettim kalbimi ben yine. Ah felaket, felaket, felaket. Bu kız bir afet, bir afet. Gözün gözüme değse kopar kıyamet, kıyamet. Yarattın dünyamda zelzele, hala salınır bu hergele. Kaybettim kalbimi ben yine. Ah felaket, felaket. Salam. Salam. Mən çox nadir hallarda bu qədər sevinirəm. Xüsusən bu günlər ərzində bu layihə gedişatında məni xüsusilə sevindirdi o ki, mənim münsiflərim biraz çox düşündülər. Və mən bunda çox xoşbəxtəm. Mən yaxınlaşmaq istəyirəm sadəcə olaraq. Yaxınlaşım, bir yaxşı-yaxşı qucaqlayım. Ay, ay, nə gözəl, gözəl. Günəşsən sən, günəş. Həqiqətən də parlayırsan. Adın nədir sənin? Yeganə. Yeganə, xoş gəldin, əzizim. Mənim mahnım var, yeganə adlanır. Sən mənim yeganəmsən. Bir yerdə oxuyacaq, bir yerdə oxuyacaq. Səni təbrik edirəm. Neçə yaşın var? 12. 12 yaşın var. Harada oxursan, təhsil alırsan, musiqi ilə əlaqən var mı ümumiyyətlə həyatda? Musiqi ilə axırıncı ilimdir bu il təhsil alıram. Xanəndə məktəbinə gedirəm. Xanəndəlik məktəbinə? Bəli. Muğam. Muğam, xalq mahnıları. Bəs bu fəlakət, fəlakət. O da mənim stilimdir, amma bunu da öyrənmək vacibdir məncə. Murad, mən niyə dönmədim, Murad? Murad, səni təbrik edirik, Murad. Çox gözəl qərarı idi. Çox təəssüflənirəm. Çox təəssüflənirəm. Təəssüf edirik, Zübə xanımla. Çox təəssüflənirəm, mən dönmədim. Amma dönsəydilər, məni seçməzdin, nə mi? Onu demək istəyirdin mi? Cingiz bəyə seçəcək. Vay, soruşmayaydın da ona. Bax, Cingiz. Amma yaxşı ki, döndüz. Yaxşı ki, mən... Amma deyir, yaxşı ki, siz döndüz. Hər biriniz dəyərlisiniz. Amma onu seçmək istəyirəm. Amma mən döndüm, axı. Onu seçməyimin... Bu yaxşıdır, pisdir. Yox, onu seçməyimin səbəbi Cingiz mənim bir Eurovision klibində Albinos qızla bir klip çəkib. Mən Albinos olduğuma görə sadəcə özümə daha yaxın bildim ona görə. Amma siz döndüz, əlbəttə ki, siz. Sən bizim ürəyimizsən. Sən bizim əzimizsən, yeganəmizsən. Cingiz də boş ver. Cingiz deyilsən. Sənə elə mahnılar oxudacaq, elə qəşən işlər görəcəyik. Burada ehtiyat ol, əlini ver mənə. Əlini ver mənə. Ay, sağ ol. Həyəcanla mı yola salın? Sən çox gözəlsin. O qədər narahatam ki, ümumiyyətlə sizə bıraxmaq istəmirəm uşağı. Yeganə, mənə bağışlayarsan da yəqin. Mənim gözəlim. Təbii ki, bağışlayar. O Muradın komandasındadır. Mən çox rahatam. Murad, çox gözəl. Bərabər işlər görəcəksiniz, inanıram. Uğur olsun və biz səndən tez-tez görüşəcək bizim də. Buradayıq ki, bizim hamısı. Əmin əllərdədir, əmin əllərdədir. Tamız yoxdur. Siz nəsə çirdin? Bəli, bəli, bizim nəsə. Davam edirik və alqışlarla yeganəni yola saldırıq. Yeganə! Necə idi səhnə? Nə xoşuna gəldi, super idi. Çox sevinirəm ki, bizimləsən. İşıqlandırdın bizi, bax, belə ürəyimizə nur saçdın. Yolun həmişə işıqlı olsun, əzizim. Səni qarşı durma mərhələsində gözləyəcəm. Çox belə xoşbəxtəm yəni, çox super oldu.